evde necə sərinləmək olar? Bak, götürürsünüz belə bir ventilyatoru. Dədəbaba ventilyator. Qoyursunuz pəncərənin qabağına. Ventilyatoru. Ventilyator üzünü tutursunuz bu tərəfə. Hə, deyən bu tərəfə. Üzünü tutursunuz bu tərəfə. Ventilyatorun qabağına qoyursunuz bir dənə qəşəng buzlu su. Buzlu su. İçində buzlar olan bir butulka su. Qapağın açıq qoymağınız məsləhətdir. Ventilyatorun üzünü saxlayırsa, amma hərəkət eləmədən. Bu evdə sərinliyin olmasını kömək edəcək sizə. Bunu evdə test edin, görəcəksiniz həqiqətən də. Bir var ventilyator elə-belə qoydunuz, bir də var ki, onun qarşısında bir buzlu nəsə bir şey qoydunuz. O həqiqətən sizə effektini göstərəcək. Bunu ev şəraitində test edin, görəcəksiniz.